Ağstafada yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun 465-ci kilometrliyində qeyd alınıb. Dağkəsəmən kənd sakini Narkom Namazova məxsus Qaz-24 markalı avtomobillə Ağstafa şəhər sakini Ramin Rzayevin idarə etdiyi Opel toqquşub. Nəticədə ötmə qaydasını pozan Opel zərbənin təsirindən yoldan çıxaraq dərəyə yuvarlanıb. Sürücü Ramin Rzayev və onun sərnişini Rüfət İsrafilov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Ağstafa Mərkəzi Rayon Xəstəxanasına çatdırılıblar. Xəstəxanadan verilən məlumata görə hər iki yaralının vəziyyəti kafidir. Hadisə ilə bağlı araşdırma aparılır.